Amnesty International Beynəlxalq Hüquq Müdafiə Təşkilatı bazar ertəsi Azərbaycanda onlarla müxalifətçinin həbs edilməsi ilə əlaqədar hakimiyyəti sərbəst toplaşmaq azadlığı hüququna hörmətlə yanaşmağa çağırıb. Dinc nümayəndələrin dağıdılması Azərbaycan hakimiyyətinin fərqli düşüncəni boğmasına daha bir misaldır deyə Amnesty International'ın Avropa və Mərkəzi Asiya üzrə direktoru Galia Govan bildirib. Nümayəndələrin çəkilişə son qoyulması məqsədi ilə jurnalistlər də polis tərəfindən zorakılığa məruz qalıblar. 7 jurnalist saxlanılıb, onlar ikisinin Mehman Hüseynov və Əfqan Muxtarının fotokamerası sındırılıb. ATƏT-in Bakı ofisinin rəhbəri Bilgi Cankorel dünən keçirdiyi mətbuat konferansında Obyektiv TV-nin kütləvi aksiyaların dağıdılması ilə bağlı sualına cavabında deyib ki, Azərbaycanın sərbəst toplaşmaq azadlığı haqqında qanununa ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu rəy verib və bu gözəl bir qanundur. Bu qanunun tətbiqi üçün çalışmaq lazımdır. Bu istiqamətdə işlərimizi davam etdiririk. Kütləvi aksiyalar siyasi partiyaların xalqa münasibət qurması üçün vacibdir. Aksiyalar digər Avropa ölkələrində olduğu kimi mümkün qədər xalqın içində, şəhərin mərkəz hissələrinə yaxın yerlərdə olarsa daha yaxşı olar. Arzu edirik ki, buna bənzər tələblər müsbət qarşılansın, kütləvi aksiyaların keçirilməsinə icazə verilsin deyə o qeyd edib. Bakıda fikir və toplaşma azadlığı hüququnun təmin edilməsi tələbi ilə keçirilən fikirə gedən 80 nəfərə yaxın insan saxlanılmışdır. Çəkin oyna.